Bəli, xoş gördük hörmətli həmvətənlərimiz. Günlərdə parlaq gələcək verilişi ilə siz əsləm vətənlərin qulluğunda olacaq. Bir mövzu seçmişik. O da demək olar ki, elə bu günlərə də aiddir. O yüzden ki, Azər ayında o soyqırım ki, baş verdi Azərbaycanda 1946-cı illərdə birillik hakimiyyətimizi Pəhləvi rejimi saqıt eləyəndən sonra, qətlam yaradandan sonra təbiətən onun təbati oldu. Bizim milletimiz sürgün düşdülər, ac qaldılar, yoxsul qaldılar. İsfahanın kətlərindən tutaq ta Şirazda, Simnanda, Tehranın ətrafında necə bunlar sığınacaq axtarırdılar. Soğuk günlərdə onların başlarına nə gəlib, nə gəlməyib. Təbiətən rivayet eləyənlər çoxdur, amma malcu bir yazardı və bir iqtisad siyasi uzmanıdır. Onun bir kitabı çıxdı. Son yerler illerde bir iki yıl bundan qabaq faaliyyeti monfaelani Karceran Azerbaycanı ya Merdum Azerbaycan adı dəyiqtidir deyir. Amma dər peycosuzu ve karunandı Azerbaycan'a aiddi. Özü de önemli bir kitabdır ki, biz de bugünleri çalışacağız ki, bu verilişdə Azerbaycanda istemardan söhbət eləyək və Güney Azerbaycandan söhbət eləyək. Furux xanım Əsəd burada dəvət elədik verilişimizdə olsunlar üçün özü həm yazarla illər boyu həmkarlığı yolubdur. Keçmişdə olan saytlarda ya İran çaplarında yazılarda. Amma ki, o kitab günləri bizim mövzu bəhsimizdir. Amma bu ay Azər ayının sonları və əslən D ayının özü Azerbaycanda böyük bir soyqırımdan sonra onun peyamətləri olubdur. Bu peyamətləri söhbət edəcəyik. Və təbiətən o müstəmləkə deyilər, o müstəmləkəçilikdən söhbət edəcəyik. İstemardan söhbət edəcəyik. Bunun bütün vücuhatı, dünyada necə tərif olubdur, hardan gəlib, hara gedib, istemarı daxili nədir, iç istemardan da söhbət edəcəyik. Amma bunlar hamısı əgər zamanımız çatsa, bugünləri çatmasa, çalışacağıq ki, ara sıra bir tədad verilişlərimiz olsun ki, bu məsələni ətrafı söhbət edək ki, bilək Azərbaycanın başına bu İran pəhni coğrafiyasında nə gəlibdir. Xoş gördük, Furux xanım, Əsəd Bur, sizi dəvətimizi qəbul elədiniz. Salamlaşıq, mikrofon sizdə və verilişi demək olar ki, sizin söhbətlərinizlə mən yol bir olacağım. Ara sıra əgər sual yaransa, ya ara sıra əgər bir zehnimə bir fikir gəlsə. Buyurun. Salam deyirəm sizə, Məhbub bəy, və salam deyirəm efir otağa və əziz həmvətənlərimizə. Sağ olun ki, bu verilişi mənlə bir gün həməhəng elədiniz. Bu məsələyə Azərbaycan və o kitab ki, Muhammed Marcu yazıb, Muhammed Marcu nəqd iqtisad siyasıdır, mən və o həm işləyirdik, ayrı yoldaşlar da, ayrı adamlar da var idilər ki, işləyirdik və o zaman çox iqtisadi siyasi İranla məşğul idi və əlləşirdi ki, bir cür proses ən başlı sərmayə deyərlər, yəni sərmayənin çoxalmağın İranda təzih verə və hər halda bir sürü bəhslər getdi bizim aramızda, mən məqalələr yazdım bu barədə və dəvaqə o teori ki, mən fikir edirdim düzdi, öyledi ki, bu məsələ İranda cavab vermir. Yəni biz bir mütəarif, o dəfə də siz buyurdunuz ki, dövlət mütəarif deyil. Bəli, əslən İran mütəarif ölkə vaqən məhsub olunmur. Hər halda mən nəzərim buydu ki, olmaz ki, İranda biz belə klasik ən başlı sərmayə, yəni təzih verək. Və iqtisad siyasi İranda çox təxrib üstündədir, çox belə qarət üstündədir, çox çapavul üstündədir və o nəftin istehsalı və o şey ki, nəftdən biz ələ gətiririk, o da umumən içəridə, yəni İranın öz çarçubəsində xəşdənmir. Çoxu dər vaqə qarət olur, hələ onları da təzih vermişdim bu iki dənə məqalədə. Və hər halda bu cür oldu ki, bu məsələ vaqən bir cür onu da fikrə saldı. Nə fəqət bu məqalələr, usulən vəziyyət ki, İranda gedirdi və Marcu da bu fikrə düşdü ki, ayrı şeylərə də dər vaqə əlata və bu məsələ müstəməndan deyirdi, yəni
Onlar ki çok yoksuldular, çok da oca nihayet, mesela nihayet fakir ve felaket diyebilir. Onların üstünde eleştir ki bir seri işler göre ve vaqan Ali Ağrımasın ki bu kitabı bize de yazdı ki kuç az peye nan ve kar. Yani köçmek çöreğe göre ve işe göre. Ki bu vaqan köçmek, ben bir tane bahsede yine özünle danışırdım, tövzih verdim ki benim nazarıma bu köçmek zat değil. Ve hatta faaliyet munfailana da değil. Her halde bunu sonra bahsederek ki من نظرم مثلا انتقادم یا تنقیدم نمینیدی اما اگر قیدخ بو مثلا استعمار یا ندیادی سیز دیدوز چو چطین کلمه دی شمال آذربایجان دا هر حال دا بله مستملکم بله مستملکه چلیک مستملکه چلیک هر حال دا من دیارم استعمار که من را راحت باقشلارسوز استعمار اصولا عربی کلمه دی و یعنی اینکه سیز استیسوز آباد الیاسوز بیر بلگانی بیر منطقانی و اصولا اجور که دیلر بسیم ندیل فرقی مرحله لر وارموش استعمارون تاریخنده مثلا حتی شی یونان قدیم یونان یا قدیم روم دا دیلر بلار استعماری و کلره میشلر چون koloni düzeldirmişler. Yani her yere ki gidilmişler, oranı tutulmuşlar, elleşirmişler ki bir seri muhacir de özlerine napararlar ki Osmanlı da sonra bu işi görür. Ali her halde mesele budu ki mesela bunlardan, mesele budu ki Yunan, o kadim Yunan şey husus, khasse birçok böyle teori işleyilmişler, çok böyle felsefe bilirsiniz, çok revacı varmış, çok rayıcıymış Yunan'da. Ve bunlar, o filsuflar ki Yunan'dadılar, mesela çok böyle teorize edirler ki Yunani nejad şeydi, üstündü, o biri nejadlara, mesela az cümle Parslara, Farslara ve o biri Berberlere ki وحشی دیلر اولار نظرنده همون وحشیمیش فقط یونانلا در واقع او دا دولت شهرلر در واقع متمدن میشلر هر حال دا بولار بیر مسئلنی که چوخ مثلا اشتونده اشتیلر بیر تضاد دی که بدن و ذهن و بدن مثلا آراسونده وار یعنی اگر انتلکت یا هوش یا ذهن یا هر نکی دیگه او اشتون دی بدنه بو چوخ önemli دی ki bilirsiniz ki badem Yunan'da der vaka homoseksualite çok çok şeymiş yani addiymiş yani kadınla bunlar evlenirdiler fakat ona göre ki istirdiler uşak getirirler veli bir kişi vaka'en ve cidden eğer bir kadınla mesela münasebet kureydi ona aşağı bakardılar o de ki der vaka kişi ve kişi rabitesi çok mühteremdi çok erzişliydi kıymetliydi. O yüzden bunlar zihin ve intellekt ya huşu da kişiye hop nispet verirler. Ve kadın köle ya berdeler ki çok oldu Yunan'da. Ve az cümle yer işi ya mesela akinçilik ve usulen tabiat. Bunlar iş kullan bunlara çok şeydi, çok aşağı bir şeydi. Der netice herkes ki der vaka bu destelere taalluk oluydu, bunlar aşağıydılar, bunlar insan hesap olunmurdular der vaka. O pes çok böyle teorize bir istimar idi. İstiyorum bundan buraya yetişeceğim ki mesela Osmani ya o biri mesela imparatorlar ki hamle edildiler bura ora imparatori kuruydular. Bunlar hiçbiri böyle teorize değerdiler. Bunlar hiçbiri mesela böyle felsefe dalında yok idi. Hatta İslam vakti mesela Araplerin elinde hamle edildi biyanona bu cüri felsefi bakışı yok idi. Ya bu cür mesela tahkire ayrı nejatlar falan hatta bu hatta yok idi onların içinde. Sonra o bir merhale ki der vaka biz tarihte ona bakırlar. O di ki 15. ve 16. der vaka esirde biz gördük ki mesela Mesihi Ermeni derler ya Mesihi der. Mesihi ve ağ derildi der vaka Avrupalılar mesela Portugal ya bilmiyorum İspanya. Bunlar hamle edirler ya gidirler bir istilah keşf edirler. Amerika qarresin ya bilmirəm mesela ayrı Amerika Latin, öbürü ülkelere, öbürü qarrelere gidirler, oraları bir istilah keşf edirler.
Vəli biri siz də indi, məsələn, deyirlər, nə minəni siz kəşf elədiniz? Orada adamlar yaşayırdılar sizdən qabaq. Pəs kəşf eləmək zorunda yox idi. Siz gəldiniz, oranı istimar elədiniz. Bu da bir mərhələ idi ki, bilirsiniz, çox qarət və çox belə, məsələ, soyqurumla şeydi də, həmrah idi dər vaqə. Çünki bunlar qızıl mədənləri məsələ qarət eləyirdilər və o adamları ki, orada yaşayırdılar, qara dərlər ya bilməm, qızıl dərlər, hamısını köllə təkin hesaba gətirirdilər və öldürürdülər. Sonra da biz yetişirik ayrı mərhəliyə ki, lap məsələ şeydi, çox belə ondan da məsələ pis vəziyyətli və o da İngilis və Fransa və o biri məsələ üstün ölkələrdilər Avropada ki, bunlar da öz məsələ imperatorların, bəxusus məsələ Britaniya qurur dünyada və Hind, məsələ Hindistan məsələn müstəmirə olur və ayrı ölkələr. Və məsələ o, nə deyərlər, dünya ikinci müharibəsindən sonra və ondan qabaq biz görürük ki, yavaş-yavaş bu ölkələr başlayırlar şeyə, başlayırlar nə deyək, İslam mübariziyə, müqavimətə və direnirlər və öz istiqlallarını ələ gətirirlər. Amma ondan sonra da o vəziyyət ki, yaranır dünyada, ona deyirlər yeni istimar. Yəni ki, siz bazarı cəhaniyə girirsiniz, bilmirəm, öz hakimiyyətinizi qurursunuz, zahirən müstəqilsiniz. Amma vaqeiyyətdə siz müstəqil deyirsiniz, çünki sərmayə onların əlindədir, yəni kapital onların əlindədir, texnoloji o gənişləmiş ya pişrəftə ölkələrin əlindədir və o ayrı ölkələr ki dalı qalıblar, onlar eləyə bilmirlər o həddə gənişələr. Hər halda bunlar bir bəhsdir ki, hələ onlar ki, adam onların üstündə də sonra danışa. Bəli, məsələ budur ki, qərbi ölkələr həməsə çox belə teorik məsələyə yanışıblar. Yəni, bunlar çox nəjad ya irq üstündə əlləşiblər, yazıblar, onu teorizə ediblər və bunlar da deyirdilər, biz üstünüq, çünki biz bir dənə məmuriyyətimiz var və usulən, bir cümlə var, deyərlər ki, istimar bedun məmuriyyət təmədun bəxş istimar nist. Yəni ki, siz əgər istəyirsiniz bir istimari qudrət olasınız, hətmən gərək özünüzə bir, nə deyərlər, məmuriyyət qayıl olasınız. Fikri deyərsiniz ki, Allah sizə bu vəzifəni verib, ya təbiət sizə bir vəzifəni verib ki, öbürü millətləri siz şey eləyəsiniz, dər vaqa mütəmədin eləyəsiniz. Budur ki, burada dər vaqə biz o qərbi ölkələrin fərqini görürük o biri imperatorlarla. Hər halda bu məsələ budur ki, pəs biz buradan ki qutarırıq, vəli bu ölkələr ki öz içlərində də bu etniklər varmış, məsələn Amerikada, Amerika özü bilirsiniz, bərdədar bir dənə şeydi, bir dənə ölkə idi. İngiliz özü belə, bilmirəm, Fransa ki, Əl-Cəzayirdə, Mərakeşdə, Tünisdə, burada, orada tamam dərgirdi, istimar eləyirdi bu ölkələri. Və bunlar nə iş görürdülər? Bunlar məsələ budur ki, bu ölkələrdən xam malları aparırdılar da. Hər nə xam mal istəyirdilər, bunlardan aparırdılar və sonradan bunlardan hətta, nə deyərlər, çox ucuz işçi də bunlar şey eləyirdilər, həm varid eləyirdilər, həm sonradan bunlar mühacirət elədilər bu əsli ölkələrə. Hər halda bu məsələ, fəqət istəyirdim bir dənə işarə edəyəm və bundan keçəm. Çün bu məsələ ki, istimar elə bil ki, fəqət bir dənə xarici ölkədir ki, həmlə eləyir ya gedir bir ayrı ölkəni tutur və zorunan onu qəsb eləyir və quşun yolləyir ora başlarsın. Və onların hər şeylərin qarət eləyir, çapavul eləyir. Belə deyil. Məsələ budur ki, sonra yavaş-yavaş bir nəfər var, Michael Hitcher. Dər vaqə bir dənə kitab yazır və bəhs eləyir. O birilər də, o biri yazarlar da vardırlar. Bəhs eləyirlər ki, istimar fəqət xarici istimar deyil ki, bir fərqli ölkə həmlə eləyir o biri ölkəyə və ya bir dövlət o biri dövlətə.
Aslan belə deyək, bəlkə siz eləyə bilərsiniz ki, öz içərinizdə, öz məmləkətinizdə hətta bir dənə bistilə, daxili istimarda qurasınız. Və odur ki, Hecer vaxtı bəhs eləyir, Hecer bəhs eləyir, deyir ki, İrland məsələn bir dənə müstəmirədir, daxili müstəmirədir Britaniyaya. Çün Britaniya dər vaxt 4 dənə ya 5 dənə məsələn ölkədən şey alıb da təşkil tapıb. Vəli bu deyir ki, mesələ İrland onlara fəqət məvadə xam verir və İrland dər vaxt çox hər şeyindən məhrum olub. Yani Furuk Hanım, ittifakan Karl Marx hiç o zaman fikir eləmiyəm kolonializmden zattan belə bir məqaləsi ya yazısı yolluydu ama bir yerde mən yadımdadır bir mətnində oxuydum. Ya bunun əl yazılarıydı, məcmuasarıydı, dəsnivişlələriydi. Orada İrlandilərə dedi ki, İrlandilər İngilislərin yani bir çobanlarıdırlar. Çünkü bütün karxanalar ki vardı, risəndici, bafəndici yani o yun ki gəlir, istehsal olunur, parçaya dönür və ipə dönür. Onlar hamısı Manchester'dədir və Ləndənin ətrafındadır. Dərhal ki, İrlandilərin əksəri bunlar çobandılar, bunlar qoyun otalırlar mərtəhələrdə və onlar qoyunları otarandan sonra onların həşmi, yunun İngilislər gətirirlər Manchester'də. O zamanlar əlbəttə manufakturlar var idi və sonra böyük karxanalar da yavaş-yavaş deyərlər o burjuvazı da ayaq tutmuşdu yeri idi. O yüzden mesela Marx kimin adam da bu məsələyə işarə edir o tarixdə ki, İrlandilərin barəsində. Avropanın özü də köbəyidir də fikir edəyəm İngilistandan əgər söhbət eləsin. Yəni Britaniyanı içərdir. Bəli, düzdür. Bəli, bilirsiniz də hindilər ki, mesələ Marx'ı oxuyublar. Marx çox yekə adamdır vaqiyyət, yəni çox böyük adamdır, şəxsiyyəti və çox belə kitabları çox mərufdir, hər dilə tərcümə olunub və çox tərəfdarı da çoxdur dünyada. Amma xob, indi bu əvaxir bir seri mesela, yazarlar ki, çox məsələ istimara əhəmiyyət verirlər. Onlar bunun kitablarını ki oxuyurlar, əlbəttə deyirlər ki, bu mesela, yazılar ki, Marx və Engels Hende göre, Hindistan'a göre yazıplar. Onlar cavanmışlar vakti bu yazıları yazıplar. Ama herhalde Hindilerde mesela ben görmüşüm yazarlar ki deyirlər mesela o bahs ki Marx Hindistan'dan eleyip cavanlığında ve deyip ki istimar İngiliz der vaqa bir faktör idi ki Hindileri berberiyetten çıxartdı, onları təmədduna yetirdi ve bunlara köməkdi. Yani در واقع deyir ki, bir cür tarix, nə deyirlər, əbzar naxudagay tarix. Yani tarix kördür, tarix özü ki, şuuri yoxdur, zihni yoxdur, fikirləşmir. Amma hər halda bir sey təsadüflər əl-ələ verib və məsələn Hindistan bu vasitə ilə gəlib və şey olub, inkişaf tapıb hər şey və danış, elm, bilmirəm, teknoloji, azadlıq, demokrasi, falan falan belə şeylər. Ki bunlar bu hindilər der vaqa bunu çox tənqid edirlər və deyirlər ki bu elə o etno mesela reisizmdir, yəni nejad pərəstiyə etnikidir, yəni sən öz etnikivi çox üstün görürsən, çox belə mərkəz görürsən öz etnikivi və hətta deyirlər ki bu bir cür reisizmdir ki onlarda varmış və biz onu gələ tənqid edirlər və hətta deyirlər burdandır ki məsələn Marx və Engels bir dənə məfhum var deyirlər şive tolid asiyayı yəni asiyaylar asiyayı məmləkətlər bunlar nəcri istehsal edirlər bunlar nəcri yaşam tərzləri nəminədir və bilirsiniz ki bu teori çox mesela təsir qozardı çox təsir qoydu çox etki bıraxdı bu mesela bizim ölkələrdə və odur ki, məsələn, bu hindilər deyirlər ki, elə bu teori ki deyir, asiyayı ölkələr çox belə, nə deyirlər, dinamik dəyirdilər, bunlar hərəkət bunlarda yox idi. Çünki texnologiyaları çox belə həməşə aşağı səddə qaldı, aşağı mərhələdə qaldı. Bunlar eləyə bilmədilər, məsələn, çox işləri görələr, filan, filan, filan. Və ki, bunlarda bir istibdad var idi ki, elə bil ki, təbiidir ki bu məmləkətlərdə olar, zatidir bu məmləkətlərə. Sonra bu hindilər bunu rədd edirlər, deyirlər bu elə özü, bu teori özü göstərir ki, dər vaqə bu etnosentrizm, yəni ki, sizin etniküz, Avropaylar üstündür, filandır, filandır, bu dər vaqə məbnay, nəminədir, psikolojikdir, yəni bu o rəvanşinasi şaludədir,
برای اینکه سوز او تئورینی در واقع فرموله الی اسوز Furu Hanım, çok özür dilerim. Bizim deyirler o Azerbaycan'da, məxsusən öğrenciler arasında ya danışqa, kutobun arasında həm istibdadı şərqi bir məhkum olarak Bitfogel'in bir kitabı vardı. O çok nəşr olundu, yayıldı. O istibdadı şərqin üstünde fokusu yuxarı idi. Bir tərəfdən hətta Katoziyan kimi şəxsiyyətlər də var edilər. Bunlar da bəzən ara sıra kitablarında ya məqalələrində istibdadı şərqiyə işarə edərlər ya vəçit olidi Asiyayı deyirlər ona. Amma siz bugün bu verilişdə mənə çox maraqlıdır. Bunların onlar da dava var idi ki, əgər biz şərqi istəsuq bəhs eləyək, bunların hansı bir-birinə müqəddəmdir? Ya Şivet olidi Asiyayıdır ki, istibdadı şərqi özünü təvəllüd edib. Ya o istibdadı şərqi idi ki, o Şivet olidi eləyə bilibdir ki, qabağa aparsın. Amma siz söhbətlərinizdə psikoloji və etnik kimliki və bir istimari etniki, yəni etnik baxımdan onu mətrəh elədiniz. Bu çox maraqlıdır ki, günləri də sizdən bu barədə eşidək. Yəni, siz vəxti psikoloji və rəvanşinası, təbiətən rəvanşinası deyəndə fəqat millət deyil, ziyalılar da burada nəqş oynayırlar. Yəni, ziyalılar iki camələrdə yaşayırlar və bunlar necə təsir qərar tapırlar qərblər tərəfindən, hindilər olsunlar ya hətta Əl-Cəzairlər olsunlar, ya başqa deyirlər o etniklər olsunlar, Afrikaya təbarlar olsunlar. İstər söz zamanımız vardı bu bölümdə, bu barədə də söhbətləriniz davamlı olsun ki, mütməninən sizin sözü çoxdur, mən də ara sıra qoşuluyam ki, bəhsimiz şirin olsun. Buyurun. Bəli, sağ olun. Bəli, sağ olun. Yo, məsələ, istəyirdim, fəqət işarə edəyəm ki, dər vaqə o teorilər ki, mesela ayrı adamlar veripler ve özleri Avrupa'ymışlar. O biri adamlar ki müstəmirəymişlər bir zaman bu Avrupa ülkelere. Onların da teorisyenleri var, onların da her halde ziyalıları var. Ve gelirler ve cevap verirler bir cür. Mesela deyirler ki bu teori aslında düz değil. Baxız o kadar bu teori əcribidi ki, mesela Çin'in komünist partiyası, komünist, hezbi komünist Çin, در واقع گلدی و دیدی بیست بی آسیای ارکه در برای اینکه گاچا بو تئوری دن که الا بیل مثلا بیست بی آسیای ارکی پس حتما گره استبدادی اولا حتما گره بو جوری اولا و جوری اولا و حتی روسیه ده مثلا لنین فلان بونه رد دلدیلر که بیست بیدن بلا آسیای ارکی سیم دیم بی بلا بو تئوری خطر یعنی تحلوکلی دی چخ شیلره مثلا ناسیونالیستی حرکات داره چون بولار دیردیل اگه بیز بونی ایناناخ یعنی که بیز همشه گره او چرخده او ورتده گالاخ حالا بونا که کچخ در واقع اگر یه تیشخ مسئله استعمارا خب بلیسوز دادیم هجر در واقع داخلی استعماردان دانشتی و گنه بو استعمار داخلی در واقع بودا بودی که سیز بزیم خام مالارموزی در واقع قارت لیسوز چپابول لیسوز مثلا بیزی bir cür uşaq görürsünüz, elə bil, biz səğirik, özümüz eləyə bilmirik ki, öz işlərimizi görək və bizi idarə eləyirsiniz uzaqdan, yəni mərkəz bizi idarə eləyir, biz olmuşuq periferi, ya mesələ nə deyərlər, çevrə olmuşuq sizə, yəni piramuni şodikan, bilirsiniz da, bu da bir məsələdir ki, hələ bir dəfə danışarıq, hər halda. Ama sonra bir seri der vaqə az cümle Frans Fanon ki fikir edirəm hamı onu tanıyır və Albert Memmi və bir ayrı adam ki Emil Sezer deyirlər ona və hindilər yine hindistanlılar və afrikalılar və indi qara dərlilər bunlar hamısı bir ayrı boğduddan da danışırlar. Vaxtı deyirlər istimar daxili deyirlər bir istimar daxili bir dənə maddi یا به اصطلاح الا بو شیلا که توضیح بردیم قار مثلا میزیم خام مالار میز قارت ریسوس فلان بی بودی بودی بی بودی استعمار داخلی بودی که سم من واقعا منم داخلی میدسن استعمار لیسن یعنی منم روحمی سن زنجیره چکی سن منم ذهنمی سن اسیر لیسن مغلوب لیسن من حتی فکر رشمقی یاد دانا پارورم من تئوریزه لمقی یاد دانا پارورم من الیا بیلمیرم چوخ شیلری که سن به اصطلاح عضو و دیسن حتی من جواب برم دار چون هر شیدن منی کسیب سن بودی که بردا بیز مثلا ام سیزر که عضو شیدی فرانسوی دانشور دی چون که در مستعمردن گلمش دی مثلا او دیر من از میلیون ها انسانی سخن میگویم که ترس و عقده حقارت و لرزیدن و زانو زدن و ناامیدی و نوکری با خود نکده که گیجدی کلمه لر دیر
Değil, ben milyonlarca insanlar danışıram ki korkurlar, ki tehdit olunurlar, ki titreyirler, ki diz çökürler ve çok ümitsiz yaşıyorlar ve nökerdiler, kölediler. Ve bunu siz onlara amedane ve alemane telgin edersiniz. Alemane çok mühimdir burada. Yani fakat bu değil ki sizin emdiz varmış. Belki alemane bu işi görürsünüz. Yani öyle bir elmi şeydi, öyle bir vağan bilgidi, öyle bir çok üstün bilgidi. Siz bunlara telgin edersiniz ki siz belirsiniz. Ve ben bu beni yadıma sarıp bir nefer bir tane dostlarla danışırdım. Ve gayetli bana dedi ki bir nefer bu siyasetçilerden ki Türk'te değermiş, Azerbaycan'da değermiş. Dedi bu gelirdi mesela merkez girarlarla, Farslarla müzakereye. Dedi ki buna bu iki geldirdi. Ondan soruştum ki falan halın ne cürdi? Dedi o kadar ben çapluçluk elmişim yorulmuşam. O kadar ben temelluk demişim yorulmuşam. Yani bu vaziyet, yani sen istiyorsan onunla müzakere ediyorsan. Ama resmen ve emelen seni mecburiyle diz çökesin. Sen resmen gerek onlara yalvarasan ve onlara şey diyorsan, temelluk diyorsan. Bu MSZ bir tane çok böyle güçlü şeydi, yazardı ve bu mesela istimarı dahili burada der vaka bahseder ki bizim zihnlerimizde ne geçir. Ben o bernamelerde ki mutasfana indi silinip Yunus TV'den bilmirəm niye. Yani ihtimalen hack olup ya nemine bir haberim yoktu. Orada ben bir iki seri bernama Buruk Hanım ile hamamızın bernaması ya bütünlüğüyle o yoktu. Yani fakat sizin gibi suyda hamam yaranlar evlerler Furuk Asad Furum vericiler. Bizim YouTube'umuzda yoktu. O yüzden benim özümün nesan 4 yılı ben televizyon diyorum 3 yılı yoktu ona göre. Buyurun. Bəli, haberim var. Mənzurum bu derdi. Hamıya deyirəm ki hamı bernameler silinib. Deydim, mənzur, mən orada bir seri bu məsələyə mesela istimar daxilidən danışdım. Mən ki, məsələn, qaradərlilər Amerikada buna indi deyirlər whiteness. Yəni Eurocentrizm ya inki mesela Avrupa mərkəzdir, mehvərdir, dünya onun mesela holuna dolanır. Bunu qaradərlilər mesela Amerikada çeviriblər və deyirlər ki, whiteness, sefidiyyət ya ağlıq. Yani ki ağlıq özü bir dənə vajə istimaridir. Yani ağlar kördürlər əslən, qaradərlər deyirlər. Və bəzi məsələn kitablar yazılıb, mən niyə day ağlarla danışmıram əslən? Kitabdır. Mən ağlarla day danışa bilmirəm. Çün communication kəsilir. Bərən ki onlar deyirəm, o mesela deyirlər kur məfhumi, yani kördürlər, çox məfahimi təşxis vermirlər. Mənzur bu istimar daxili budur və bu nə iş görür mesela intellektuellərlə, yazıyarlılarla? Məsələn, bir adam Frans Fanon təkin adam özü əvvəldə asimilasyondan defa edir. Yəni deyir ki, qərələr hamısı gərə fransəvi örgəşələr, qərələr hamısı gərə asimilə olalar bu fərhəngdə, çün təmədun yaralıb, çün güclü təmədundir, güclü dildir. Və deyir ki, mənə mühim deyil ki, mənim bir dənə təmədunumum varmış, məsələn, falan zaman. Mənim heç mühim deyil ki, nəminəm varmış. Mənə mühim budur ki, mən indi bir dənə mesela işçiyəm və işçilərlə eləyə bildik. Elə o şeylər ki, mesela klasik marxistlar deyirdilər. Vəli bu adam 10 ildən sonra o qədər dəyişir ki, o şey yazır. O kitab ki, mərufdir, Duzəxiyanı Rüya Zəmin, yerin üstündə cəhənnəmlilər, fikir edirəm, belə olar, tərcümə eləyək bunu. Yani onlar ki cehennemdə yaşayırlar yerin üstündə. Və bu adam ki 10 il ondan qabaq asimilasyondan defa eləmişdi, qayıdır və kamilən öz nəzərlərin dəyişir və deyir ki biz köləyik və biz gərək bu vəziyyəti dəyişək. Bunu əgər biz mesela biz biraz şey deyək, nə deyərlər, imtidad verək Amerikaya məsələn, biz nəminə deyək, orada iki dənə şey vardı da, iki dənə rəhbər vardı. Biri Malcolm X idi, o biri yalan nəminədi, yadımdan çıxdı. Bir ailəsi də var ki, çox... Martin Luther King. Hə, Martin Luther King, dəqiqən. Martin Luther King, xo, bilirsiniz, bir acı asimilasyonistdir. Yəni, əlləşir ki, elə müzakirə ilə və çox da mesela qəşəh danışır, suxanbərdir, natiqdir. Vəli hər halda o cür radikal deyil. Amma Malcolm X, məsələn, o adamdır ki, əmələn şeylər, dəvaqə kəsir o münasibətləri.
və deyir ki, biz istəmar daxili olmuşuq Amerikada və biz gələk bu vəziyyəti qutaraq. Pəs, məsələ budur ki, bu çoxlar bunun üstündə işləyiblər ki, bizim vəziyyəti, ruhumuz, zəhnimiz nəcür olur. Biz nəyə təbdil çeviririk vaxtı ki, biz istəmar oluruq dər vaqə. Bunu siz bizim aramızda da görə bilərsiniz. Yəni, məsələn, inki, mən məsələn bir məqalə gördüm bir dəfə ki, çox belə yaxşı adam bu məqaləni yazmışdı, əslən onda söz yoxdur. Vəli o məqalədə, məsələn, bu yazar iki dənə qeyd gətirmişdi, özü özünə qeyd qoymuşdu. Yəni, onlar ki, bu məqaləni istirdilər, çap eləyələr, onlar qeyd qoymamışdılar, bu özü qeyd qoymuşdu. Mən şey deyirəm, pan-türk deyirəm, mən təcrü tələb deyirəm. Mən istəmirəm İrandan ayrılam, mən pan-türk deyirəm. Mən məqaləni oxudum, yaxşı məqalə idi, vəli çox təəccüb elədim ki, sən niyə öz-özüvə qeyd qoyubsan? Aya onlar səndən istəyiblər, yox. Onlar sənə deyiblər, nə minə yaz, nə minə yazma, yox. Vəli sən öz-özüvə sansur eləyirsən. Yəni sən öz-özüvə bilirsən ki, gərək bu sözləri ehtimalən deyəsən, ta o biri, bilmirəm ha, mən çox belə vəziyyətdə giriftar gəlməmişəm. Vəli ehtimalən fikr eləyib ki, əgər mən bu sözləri deyəm, şayət gələn dəfə məsələn mən eləyə bilməyəm, burada məqaləmi çap eləyəm, ya belə şeylər. Məsələn, bu nə minədir? Bu istəmar daxilidir. Yəni, sən öz-özüvü əsən təhqir eləyirsən. Özün özüvə suizənin var, ya əgər yoxdur da fikr eləyirsən, o birilər sənə suizənləri var. O birilər səni mühakimə edirlər. Bir dənə vicdan var o üstdə ki, o sənə deyir ki, nəhib vurur, səni xətab qərar verir, müxatəb sənsən. Hey, havası yıq başlığa, elə bir polis məni çağırsa xiyabana. Ta məni çağırır, mən qayıdıram, cavab verirəm. Hey, mənlə sən məni çağırdın. Burada da belədir, yəni yazar öz-özünə deyir ki, məni xətab qərar verdin, məndən istəyirsən ki, mən bunları yazam. Bəsiyyək, mən bunları yazam. Məsələn, vəxti ki, bizi aparırlar bir media, məsələn. Xob, o media məmulən o cür deyil ki, sən əlvi açıq qoya filan, ya məsələn çox şeyləri sən eləyə biləsən, rahat orada deyəsən. Mən görürəm ki, bizim adamlar məsələn çox vaxtlar vaqən məcburdurlar ki, mən fikir deyirəm. Yəni, bu genə istəmar daxilidir ki, tərəf özün ona məruz görür əslən. Məcburdur ki, öz ələyağın orada yığa əslən. Ya məsələn, o ki çıxır mənbərə buna, məsələn danışır, bu eləyə bilmir onu mənbərdən çıxarda aşağı. Ya onun qabağında elə o sərahətlə, o cəsarətlə dura və danışa. Bu vəziyyət göstədir ki, istəmar daxili ziyalıların üstünə və vicdan nə təsir qoyur. Çünki şayət məmuli adamlar, bebelə məruz qalmıyorlar. Çünki zindəki addısını eləyir, işin görür, öz dilin şayət hətta hələ danışır və bebelə incim. İmkanı var, müntəfə də olur o şəraitdən bir həyat şəxsidə. Vəli, xob, siyasətçilərin və ziyalıların mütməninən onların risalətləri fərqlidir. Yəni, o şey ki, siz bürünləri psikolojik yönlən, zaviyyədən bu məsələyə baxdınız və istəmarı daxilini belə bir tərifə getdiniz ki, mən şəxsən sizi yormayın, Furqanı. Bir qısa aralıq, 35 dəqiqəmiz dolubdur, qərarımız da verdi ki, 35 dəqiqə olsun bu bölümümüz. Yox, mən fəqət bir dənə cümlə deyim və qutaraq. İstəyirdim bu istəmar daxiliyə bir şey var, bir dənə məruf cümlə var. Deyərlər ki, qərədərli qadınlar ki, dayə olurdular da, yəni gedirdilər ağların evinə və onların uşaqlarını saxlayırdılar. Bunlar öz uşaqlarına nifrət edirdilər. Vəli o ağ ərbabın, qad uşağın, bunlar Allah təkin şey eləyirdilər, sitayiş eləyirdilər. Bu göstədir ki, istəmarı daxili nə qədər eləyə bilər ki, qabağa gedər. Yəni, mən özümdən nifrət edirəm, mən özümü təhqir edirəm. Hətta əgər bilməyəm ki, bu işi görürəm. Bu məsələ çox şeydir ki, deyirəm, bunun üstündə çox işlər görülüb və mən ümid edirəm ki, sonra eləyə bilək bunların üstündə yenə gələcəkdə vaqən danışaq çox önəmlidir mənim nəzərimə. Sağ olun, Məhbub bəy, bu vaxtımız fəylən qutardı bu bölümdə. Çox sağ olun, həmvətənlərimiz. Bir qısa aralıq, günlər verilişimiz elə 38-35 dəqiqə olacaq iki bölümdə. Furuq xanımın vəxtinin olunmazlığı yerdə, o yüzden bəhs də teorik olanda zihni çox yoray və mütməndən bəzi həmvətənlərimiz əmidim var ki, yorulmasınlar, şirin də bəhs istəmarın məhkumundan söhbət getdi, tarixindən söhbət getdi və təbiətən bu
Dediler postkolonializm gələcək, dünya bir balaca alahi bir forum alıbdı. Amma o nivisəndələr, o yazarlar ki, Furu xanım adabardılar, Albert Memdən adabardılar və itfaqan o çox dillərdə gəzəndi və ondan iqtibas olunan, onun yazılarından məqalələr çox yazılıbdı. Güney Azərbaycanda da ona referens verənlər çoxdur. Amma bugünləri yeni suyələr yaranıbdı, yeni baxışlar ortaya gəlibdi və yeni yazarlar və təbiətən Güney Azərbaycanda da bizim qələm sahiblərimiz vardı və Furu xanım özü həm sahib qələmdir, həm əndişə yiyəsidir, həm də sahib nəzərdir. O yüzden ikinci bölümdə çalışacağıq ki, İranın çapında və İran sahədi coğrafya siyasətində və coğrafiyasında bəhs edək ki, Güney Azərbaycanda nələr baş verdi və bu baş vermək də acı bir hadisə idi ki, bu günlər bizim millətimiz deyərlər Azərbaycan türkcəsində yoxsulluqdan qətlam olublar, bir teydada qaçaq düşüblər, sürünürlər mərkəzdə və Məhəmməd Malcunun bu yazdığı kitabda təbiətən deyə bilirik ki, bir para və bir az da olsa ona işarə edir. Kuc dərpi karundan fəaliyyəti monfəilani müstəməndan Azərbaycan 1327-dən ta 1329-a yazıbdır. Yəni 2 il bizim milli hökumətimiz İşğal oldu Azərbaycan və dağılandan sonra hökumətimiz o 2 ildən sonra vəqayı bərrəsi ilə 2 il ondan soruyacaq. Bu da önəmlidir. Təbiətən o nəqd idi ki, Buruq xanım da birinci ona toxundular və bir dostu kimi və keçmişdə ondan yol bir olduğu yerdə nəqdin də mütməndən özləri yetiriblər qulaqlarına və təbiətən İranda olan baskılar da bizim gözümüzün altından qaşmay, amma ikinci bölümdə həm vətənlərimiz söhbətlərimiz davamlı olacaq və bəhrə aparacaq Buruq xanımdan. Buyurun bizimlə qalın.